ayında işsizlər və xüsusi karantin rejiminə görə işini bitirən qeyri-formal işləyən şəxslərdən ibarət az təminatlı vətəndaşlar üçün bir dəfəlik ödəmə, yəni 190 manat əsasən bank xidmətləri vasitəsilə həyata keçiriləcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov açıqlamasında bildirib. O qeyd edib ki, hazırda ölkədə fəaliyyət göstərən banklarla danışıqlar aparılır. Vəsait ödəniləcək şəxslərə bank hesabları açılacaq və pul köçürüləcək. Banklarla danışıqlar davam edir. Şərtlərin müzakirəsi tam yekunlaşmayıb. Prezident İlham Əliyev göstəriş verib ki, vətəndaşlara müavinət nağdsız, rahat şəkildə verilsin. May ayında əsasən bank xidmətləri vasitəsilə həyata keçiriləcək. Bank hesabları pulsuz açılacaq deyə nazir müavini qeyd edib. Röya İsrafilova, Yeni Media. We'll be right back.